kəndinin cəmatı. Gəlin indi hamımız alqışlarımızla bizim namizədimizi, daha doğrusu sizin namizədinizi Xəyalə xanımı bura dəvət edək. Canımızla bağlıyız. Salam Qayalı sakinləri. Hər birinizi salamlayıram. Bura gəldiyinizə görə öz təşəkkürümü bildirirəm. Mən Əhmədova Xəyalə. 93 sayılı seçki dairəsindən namizədliyimi irəli sürmüşəm və sizlərin dəstəyini gözləyirəm. Qəlbimiz oyanar bu nəğmədən, hər güllər açılar hər kəlmədən. Qılıncdı sıyrılır öz qınından, meydana atılan hər güdlər. Hərkəsi salamlayıram, bütün qayalı sakinlərini, kənd sakinlərini. Yaşam həddinin yaxşılaşdırılması üçün birinci blok olaraq bizim sizlərə vədlərimiz haqqında danışmaq istəyirəm. Birinci növbədə onun yolları ilə bağlı kommunikasiya sistemi, işıq, onların kanalizasiya, qaz sistemləri ilə bağlı olacaq bu problemləri məqsəd qoymuşuq qarşımıza, yəni Xəyalə xanım məqsədidir. Əziz qayalı sakinləri, daha bir görüşdə bugün sizlərlə görüşürük. Əsasən mən seçkilər günü barədə danışmaq istəyirəm. Hamımız bir nəfər olaraq evdə analarımızı, bacılarımızı, bütün ailə üzvlərimizlə səhər saat 8-dən, axşam saat 19:00-a qədər məntəqələrə yaxınlaşaq, Xəyalə Əhmədoviyyə səs verək ki, bizim namizədimiz qalib gəlsin. Mən əminəm ki, bizim alınmaz qalalarımızdandır Qayalı. Elə burada biz qalib gələcək. Elə başa düşürəm. Təşəkkür edirəm sizə. Yəni, ilk olaraq elə Qayalı kəndində də Seyid Əlinin evindən başladılar. Yəni, onun öz şəxsi büdcəsi ilə qazı, yəni belə deyək, qazlaşdırıldı artıq. 2016-cı ildən o adam qazsız idi. Mən sizi təbrik edirəm. Mən buradan görürəm necə bayrağımızı dalğalandırır. Təbrik edirəm, artıq bu gündən etibarən sizin qazınız var. Bu gün mən kəndlərdə baxıram, həqiqətən də təmirsiz, yararsız vəziyyətdə olan məktəblərimiz var, hələ də var. Baxmayaraq ki, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva bütün rayonlarda, kəndlərdə kütləvi şəkildə məktəblərin, təhsil müəssisələrinin təmiri ilə məşğuldur. Təbii ki, qarşıda yəqin ki, bu məktəblərdə olacaq. Mən baxıram meydançalara, həyətlərinə, təmirsiz vəziyyətdə olanlar var, şəraiti olmayan vəziyyətdədirlər. İndi onlarla bağlı da Xəyalə xanım ölçü götürər, inşallah seçilər, sizin səs verərsiniz, Xəyalə xanım seçilər. Bunlarla da bağlı bir işlər, bir addımlar parlamentdə qaldırar. Yəni o məktəblər də vaxtından öncə təmir olunar. Biz bu torpağa bağlıyıq adım. Xəyalə xanımı tanıtmaq bizə ehtiyac deyil. Çünki o bizim torpağın balasıdır. Bəli. Atasını da tanıyırıq, anasını da tanıyırıq. Dayılarını tanıyırıq. Hansı nəsildən, hansı kökdən onu tanıyırıq. Lap yaxşı. Heç nə ehtiyac deyil burada. İkinci bir adam burada çatala bilməz. Namizədiniz kimdir? Xəyalə xanım. Ayın 9-cu günü inşallah gəl səsimiz Xəyalə xanım. İnşallah. Gəlin. Mən də bu günləri bu kürsüdə Xəyalə xanıma söz verirəm. Bütün nəsilliyinə, köhlüyünə Xəyalə xanıma səs verəcəyik. Kənd yerimizin obamızın qızıdır, ona da səs verəcəyik. Mən əvvəlcə Xəyalə xanımın babasını yaxşı tanıyırım. İsmail dayını. Dayılarını tanıyırım, indi özünü tanıdıq. Məlum məsələ ki, öz elimizin qızıdır, biz ona səs verirəm. Eşk olsun, qardaş, eşk olsun. Bax, cəmat öz elinə, obasına, soyuna, kökünə bağlı olmağı bu deməkdir. Sabah sizin Milli Məclisə deputatınız Xəyalə xanım olanda, öz bərdəliniz, öz yerliniz olanda onun qapısını asad döyə biləcəksiniz. Hər birinizi inşallah seçilərəmsə, hər biriniz qapımı döyəcəksiniz, qapımı açacağım sizə. Yəni, hər birinizin yanınızdayım sonuna qədər. Mən Xəyalə xanıma uğurlar arzulayıram. İnanıram ki, Xəyalə xanım sizin dəstəyinizlə seçiləcək və sizin bir namizədiniz var, bərdəli. Təbii ki, öz bərdəliniz həm də xanım olaraq. İndi görün ki, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva xanım olaraq Azərbaycanı bütün dünyaya tanıtdırır. Hüdudlarından kənarda nələr eləyirlər. İndi xanım ordusu olaraq
arxasıca da Xəyilə xanım kimi xanımları aparır. Xəyilə xanım da baxır Mehriban xanım Əliyevaya, onun yolunu davam eləmək istəyir. Yəni onun yolunun davamçısı olaraq onlardan da xanım ordusundan da biri Xəyilə xanımdır. O da sizin bərdəliniz. Yəni sizin marşrutunuzdur, yolunuzdur, yolların işıqlandırılmasıdır. Sizin üçün, yaşam həddi üçün birinci növbədə nə lazımdır? Evdən şəhərlə əlaqəsi olsun, cəmiyyətlə əlaqə olmaq üçün sizin dediyiniz problem olmalıdır. Və bizim də blokumuzda birinci yerdə odur. İnşallah ki, seçilər, hətta seçilməmişdən öncə sizin bəzi məsələlərinizi görsün, necə həll eləyir. Görün, seçiləndən sonra nə olacaq? Biz də inşallah Xəyalə xanıma səs verərik. İnşallah o seçir. İnşallah Xəyalə xanım da seçiləcəkdir. Ona da səs verəcək biz. Xanım, Xəyalə cəmatı. Mən elə düşünürəm ki, Xəcəli ilə Xəyalə cəmatı eyni adamlardır. Xeyrimiz birdir, şərimiz birdir. Mən elə düşünürəm ki, bizə qeyri adam lazım deyil. Özünü ki lazımdır, ancaq özünü ki, Xəyalə xanım. Təşəkkür edirəm. Xəyalə xanım, xoş gəlmisiniz bizim bu kəndimizə. Bizim kəndimiz çox mehriban kənddir. Əlbəttə ki, sizə səs verərlər. Mən öz adımdan, öz ailələrim, ailə üzvlərimizin adından sizə səs verəcəyik. Ona görə ki, siz bizim torpağımızın övladısınız. Ataların bir məsəli var. Deyirlər ki, ağacı kəsirlər, səntinə yığılır. Sən bizim səmsisən. Sizə səs verəcəyik. Salam əleyküm. Əleyküm əssalam. Allah çox-çox xeyir versin. Çox-çox xeyir versin. Sağ olaq, sağ olaq. Gələcəklərimizi yaxşı eləsin. Sağ ol, İnşallah. Sağ ol. Xəyalə xanım bizim əsl seçicimizdir.